Biz niyə Azərbaycanlı olaraq rus məktəblərində təhsil almalıyıq? Niyə dövlət büdcəsindən də rus məktəblərinin maliyyələşdirilməsi üçün pul ayrılmalıdır? Niyə bir Azərbaycanlı öz dilinin qolunu, qənədini qıra-qıra danışmalıdır, amma rus dilini o necə deyərlər, semiçka kimi çırtlamalıdır? Təbii ki, dil bilmək çox gözəldir. Dil bilmək bir insanın üstünlüyüdür, amma bir əcnəbi dili öz dilindən önə çəkirsənsə və əcnəbi dildə düşünürsən, fikrini ifadə eləyirsənsə, sən tam şəkildə mən Azərbaycanlıyam deyə bilməzsən. Çünki hansı dildə düşünürsənsə, fikrini ifadə eləyirsənsə, sən o dilin daşıyıcısın və sən o millətdənsən. Azər həsrətin sözünün belə geniş rezonans doğurması Azər həsrət demir ki, rus dilini öyrənmək olmaz. Azər Həsrət haqlı olaraq deyir ki, niyə rus dilindəki məktəblərə maliyyə ayrılmalıdır bugün Azərbaycan büdcəsindən? Nəyə görə? Bəli, rus dilində təhsil alanların əksəriyyəti Rusiyaya aşiq olanlardır və Azərbaycan tarixini gözəl bilənlər də yaxşı anlayırlar ki, ruslar bir ömür bizə düşmən olanlardır. Bunu xalq olaraq demirəm, amma Rusiya siyasəti olaraq deyirəm. Rusiya siyasətçiləri olaraq deyirəm. 20 yanvar qırğınını bir xatırlayın, Xocalı soyqırımını xatırlayın. Ermənilər mi etdi bunu? Ermənilər etdiyi təbii olaraq ermənilər etdi. Amma ermənilərin havadarları kim idi? Ermənilərin başının üzərində durub vur, kəs, doğra əmrini verən kim idi? Erməni öz-özünə vermədi ki bu əmri. Erməniyə bu əmri Rusiya imperiyası verdi. Və erməni də maşa olduğuna görə Rusiyanın əmrini yerinə yetirdi. Bütün bu reallığı görə-görə, bütün bu şeyləri görə-görə, yenə də Rusiyaya meyil, yenə də rus dilinə meyil. Bir daha gəlirəm, dil bilmək çox gözəldir. Rusu da bilək, İngilisi də bilək, ərəbi də bilək, erməni dilini də bilək. Biz düz olan şeyləri qəbul etməkdə o qədər acizlik çəkirik, o qədər əziyyət çəkirik ki, yalan deyin bizə, yalanla başımızı alladın, biz bunu həzm eləyirik, deyirik ki, əladır. Bilirik ki, qarşımızdakı yalan danışır, deyirik ki, əladır. Biz yalanı çox rahat həzm eləyirik, amma düz sözü həzm eləyə bilmirik. Düz söz böyük tikə kimi qalır boğazımızda. 35 il, 40 il, 50 il Azərbaycanda yaşayan ruslar var ki, bir cümləni sənə Azərbaycan dilində demirlər. Azərbaycan vətəndaşıdırlar, burada yaşayırlar, amma bir cümləni sənə Azərbaycan dilində demirlər. Niyə demirlər? Çünki onlar öz dillərinə hörmət edirlər. Göy onlar Azərbaycan dili bilmirlər. Elə gözəl bilirlər ki, yəni 50 il Azərbaycanda yaşayasan, Azərbaycan dilini bilməyəsən mümkün deyil. Sadəcə onlar öz dillərinə hörmət edirlər. Biz də başqalarının dilinə hörmət edirik. Deyirik ki, Azərbaycan dili deyib yoxdur, geridə qalsın. Biz rusun dilinə, Rusdan çox hörmət edirik. Buna görə də bəli, bu cür çıxışlar linç olunmamalıdır, əksinə alqışlanmalıdır, bəli. Azərbaycanda niyə 100-ün üzərində rus məktəbi olmalıdır? Nə üçün olmalıdır? Kimi yetişdiririk? Rusiyaya xidmət etmək üçün adamlar mı yetişdiririk? Bizim ölkəmizdə bizə xidmət edən adamlar olmalıdır və biz onların yetişdirilməsi üçün çalışmalıyıq. Azərbaycan dilində danışanlara yox, ay başladım, əcnəbi dildə danışanlara bizdə hörmət daha üstündür.